Fotoğrafya sənətinin yaranma tarixi 19-cu əsrin ortalarına təsadüf edir. Artıq 20-ci əsrin başlanğıcında Bakıda fotoqraflar böyük hörmət sahibi idilər. Doğrudur, bu sənəti ölkəmizə əcnəbilər gətirdilər. Amma yerli sakinlər arasında ömrünü fotoaparata bağlayan sənətkarlar da az deyildi. Bütün zamanlarda foto cəmiyyətin diqqət mərkəzində olub. Bununla belə, fotonun yarandığı ilk illərdə daha çox zənginlər və ziyalılar şəkil çəkdirməyə meyil göstəriblər. Uzaq keçmişdə ağ-qara kağızlara köçmüş müxtəlif çöhrələr və görüntülər bugünümüzə boylanır. Foto, həyatda baş verən hadisələrin ya da xoşbəxt və sevincli günlər yaşamış insanların əbədiləşən anlarını təcəssüm etdirir. Keçmişi çözmək çox xoşdur. Unudulmayan keçmişi foto ilə müşahidə etmək isə daha təsirlidir. O foto şəkillərdə əbədiləşən çox şey var. Bəlkə ona görədir ki, cəmiyyət arasında fotoya maraq bütün zamanlarda diqqət çəkib. Ümumiyyətlə, fotoqrafiya öz-özlüyündə ən birinci vacib vəzifəsi sənətdir. Fotoqrafiya özlüyündə insanlara heç bir izahsız, heç bir mətnsiz informasiya ötürücüsüdür. Və fotoqrafiya cəmiyyətin, demək olar ki, inkişafını, cəmiyyətin problemlərini, cəmiyyətdə o insanın özünün tutduğu mövqeyini və dünyaya baxışını göstərmək üçün bir vasitədir. Fotoqraf gəri zamanı qabaqlasın. Yəni, hiss eləməli, duymalıdır ki, bir saniyədən, beş saniyədən sonra nə ola bilər, onun üçün artıq hazır olsun. Ki o kadri, o anı tutsun. Çünki fotoqraf elə bir şeydir ki, o zamanı saxlayır. Bizdə, misal üçün, elə fotoqraflar var ki, yəni onların işlərini dünya miqyasına çıxartmaq olar. Fotoqrafın iki göz olmamalıdır. Fotoqrafın 8 mi deyim, 10 mu göz olmalıdır. Fotoqraf gözü axtarır. Fotoqraf yolda gedəndə hər hansısa bir mənzərəyə adi bir insan kimi baxa bilmir. Orada nəsə axtarır. Məncə təcrübədir. Fotoqrafın dünya görünüşü nə qədər çox olsa, bir o qədər təcrübəsi çox olsa, məncə tanınacaq. Əsas işidir. Respublikada tanınmış fotoqrafları bir aya cəm etmək üçün 1998-ci ildə ilk dəfə Bakıda Azərbaycan Fotoqraflar Birliyi yaradılıb. İlk illər bu birliyə peşəkarlar cəm olunub. Az sonra yaşlı nəslin təcrübəsinə əsaslanan gənc nəsil birliyin tərkibini zənginləşdirib. Yeni yaradıcılıq nümunələri ilə diqqət çəkən gənc fotoqraflar sərgilərə bir-birindən maraqlı işlər çıxarır. Fotolarda Azərbaycanın bütün həyatını tərənnüm etməyə çalışırlar. Hazırda Fotoqraflar Birliyinin 150 üzvü var və onların əksəriyyəti beynəlxalq sərgilərdən mükafatla geri dönənlərdirlər. Azərbaycanın 9 fotoqrafının işlərindən ibarət Çelyabinsk şəhərində Fotofest 2012 festivalında müharibənin uzun əks sadası adlı belə bir Qarabağ mövzusunda foto sərgimiz oldu və bu foto sərgi Rusiyada yaşayan insanlar üçün, oradakı fotoqraflar üçün, ümumiyyətlə Rusiyanın bir əyalət şəhəri olmaqla burada Qarabağ mövzusunu bunlara çatdırmaq idi. Orada da biz sırf Qarabağ müharibəsini, necə deyərlər, Qarabağ müharibəsinin fəsadlarını, insanların nə qədər əziyyət çəkməsini, onların, məsələn, qaçqınların problemlərini biz həmin o sərgidə göstərdik. Və öz həmin də sərginin bir üstünlüyü də budur. Bütün SNQ ölkələrinin fotoqrafları, jurnalistləri, hamısı yığışıb həmin sərgiyə dəvət olunur. Biz orada böyük bir dənə anışlaq elədik. 1999-cu ildə mən ilk dəfə olaraq Azərbaycan Fotoqraflar Birliyinə tanış elədilər məni, ora gətirdilər. Bəzi foto müsabiqələr olub, məsələn, ölkədən kənarda üçüncü yer məsələn, almışam və yaxud mükafat almışam, hansı bir diplomlarla təltif olunmuşam, foto müsabiqədə iştirak edirəm. Bu yaxınlarda da bizim Mədəniyyət və Turizm İdarəsinin keçirdiyi bir foto müsabiqə vardı, Azərbaycanın tarixi abidələri adlı. O müsabiqədə mən ikinci yeri götürdüm. Beynəlxalq foto müsabiqələrə can atıram. Azərbaycan Fotoqraflar Birliyinə gəldiyim gündə mənim üçün gözəl bir açıq qapı oldu.
artıq foto nədir onu anlamağa başladım. Hər şeyin ən gözəlini mənə başa salmağa başladılar. Artıq milli dəyərlərimizə daha çox önəm verdim. Orada paylaşıram çəkdiyim şəkilləri, dostlarımla paylaşıram, fikirlərini öyrənirəm. Mənim üçün önəmlidir onların fikirləri. Hər kəsdən bir fikir öyrənincə daha çox şey öyrənirəm. 4 dəfə özümü sərgim olub. İlk əvvəl Bakıda oldu 2007-ci ildə, ondan sonra İranda oldu, ondan sonra Suriyada oldu, ondan sonra Moskvaya dəvət elədi orada. Azərbaycan mədəniyyətini və öz yaradıcılıq işlərimi onlara göstərdiyimiz. Yaxşı fotoqraf olmaq üçün birinci növbədə yəni çox mütaliə eləmək lazımdır, oxumaq lazımdır. İstəyir praktik cəhətdən yəni dərin biliyə malik olmaq lazımdır, istəyir nəzəri cəhətdən. Yəni bu ikisi bir-birini tamamlamalıdır. Elə olmadığı halda biraz bir tərəfli inkişaf olur. O da ki, istənilən halda müəyyən, yəni bəzi yerlərdə özünü biruzə verir. Yəni bir nöqsanlar görünür. Bizim qarşıya qoyduğumuz məqsədlərdən biri olmuşdu ki, Azərbaycanda fotoqrafiya marağı olub, həvəsi olan insanların maraq dairəsini genişləndirmək üçün daimi gəncləri fotoqrafiya yeni başlayan yaşından asılı olmayaraq. Fotoqrafiya gəlib kimsə foto ilə məşğul olmaq istəyirsə, ruhən bu insanlar gəncdirlər. Və bizim birliyin üzvünə yeni üzvləri var ki, bunların elə adamlar var ki, 45-50 yaşında gəlir Azərbaycan Fotoqraflar Birliyinin üzvü olurlar. Ümumiyyətlə, birlik özü özlüyündə Azərbaycanda yeganə təşkilatdır ki, Azərbaycan fotoqrafiyasının mənafeyini qorumağa və bu incəsənətin bir forması kimi cəmiyyətə çatdırmaq rolunu oynayır. XXI əsr texnika əsridir. Elmi texnikin alətləri isə həyatımızın bütün sahələrinə nüfuz edib. Elə müxtəlif ölçülü fotoaparatların rəngarəngliyi də texniki uğur saymaq olar. Bugün kiçik texniki vəsaiti yaşından və peşəsindən asılı olmayaraq hər kəsin əlində görmək mümkündür. Gözlənilməz anılar rəngli kağızlarda əksini tapır. Söz yox ki, fotoaparatın lentlərində yer alan şəkillər unudulmayan hadisələri gələcəyə ötürür, əlində fotoaparat gəzdirən hər kəs gördüyü gözəllikləri kiçik məkana köçürməyə çalışır. Deməli, fotoqrafiya sənəti zövqün formalaşmasına köməkdir, gözəlliyin təbliğatına imkan yaradır, eyni zamanda yerindən və məkanından asılı olmayaraq tarixin yaddaşını təzəlliyir. Fotoqrafiyanın müxtəlif üslubları, müxtəlif janrları olduğu kimi, yəni bu da onun bir istiqamətidir, bir növüdür. Reportajdır, küçə fotoqrafiyasıdır, o fərqli üslublardır. Bədii çəkilişdə daha çox, belə deyək də, fotoqraf tərəfindən yaradılmış səhnələrdir, portret çəkilişləridir, studiyada, yəni süni işıqla hazırlanmış səhnələrdir. Reportajdır, daha çox, məsələn, küçə fotoqrafiyasında daha çox canlı səhnələr əks olunur. Yəni, orada fotoqrafın birbaşa müdaxiləsi olmur. Müasir dövrdə fotoqrafiya insanların özünü ifadə vasitəsində çevrilmişdir. Və açığını deyim ki, bu saatki dövrdə Azərbaycanda fotoqrafiyanın street fotoqrafiyayla məşğul olanlar var, sırf fotojurnalistikayla məşğul olanlar var ki, sənədli fotoqrafiyayla məşğul olurlar və müəyyən glamur fotoqrafiyayla gənclər daha çox məşğul olurlar. Və bu da özlərini onlar hər bir çəkdiyi, hər bir yaxşı hesab etdiyi işi bunlar birbaşa yerləşdirirlər sosial şəbəkələrə və göstərmək istəyirlər ki, bunlar gördükləri budur, yaratdıqları budur. Mənim öz sahəm ki, bədii fotoqrafiyadır. Azərbaycanın, belə deyim, öz xalqımızın milli adət-ənənələri bədii formada dünya xalqlarını göstərmək. Ondan əlavə də ki, bir Azərbaycanı tərənnüm eləmək xaricdə. Yəni biz varıq, bizlərin belə gözəl adətlərimiz varıq, köklü bir xalq olduğumuzu onlara göstərməkdir. O anlardır, o momentlərdir ki, o anı qaçırmamaqdır. Saniyənin milyonda bir saniyəsim deyək, onu qaçırmamaqdır və çəkdiyim şəkillərdən də sonra baxdım, araşdım, gördüm ki, mən nəyisə çəkə bildim. Yəni bu istədiyimin yarım hissəsini aldım. Amma tam olaraq hələ də axtarışdayım. Qadınların geyiminə daha çox marağım var. Hələ oradan başladım çəkməyə, qadınları milli geyimlərindən başladım, milli adət-ənənələrimizdən başladım. Bugünkü gündə də davam edirəm, milli adət-ənənələri çəkməyi çox sevirəm. Mən təbiəti çəkməyi xoşdurdum, təbiəti, heyvanları, ağaçları, yəni belə
portretə çox istəmirdim, meylim yox idi portretə. Yəni bir tərəfdən belə səbəbi ondandır ki, mən bilmirdim asıq portret necə çəkilir. Yəni maraqlandım, öyrəndim və portret şəkillərinin, studiya şəkillərinin belə dərinliyinə öyrənəndən sonra artıq başladım studiya şəkillərini çəkməyə. Və artıq görürəm ki, əvvəlki o başlanğıc şəkillərlə indiki şəkillər arasında bir xeyli qədər dəyişiklik var. Ölkəmizdə fotoqrafiya sənətinin inkişafında xüsusi xidməti olan sənətkarlar kifayət qədərdir. Arxada qalmış illər ərzində şəkil çəkmək istəyi məcrasından çıxıb, fotoqrafiya sənət kimi formalaşıb və həyatımızın bütün sahələrinə nüfuz edib. Dünya miqyasında təşkil olunan beynəlxalq sərgilər isə fotoqrafların bu sahədəki fəaliyyətinə işıq tutub. Azərbaycan Fotoqraflar Birliyinin hər ay axırıncı bazar günü açıq qapı günü keçirir və bütün fotoqrafları birliyin üzvü olduğundan, olmağından asılı olaraq onlar orada toplaşa bilərlər. Təqdimatlar keçiririk biz. Xüsusi fotoqrafiya haqqında filmlər, fotoqrafiya haqqında təqdimatlar və həmin o birliyə təzə qəbul olmuş fotoqrafların hansısa bir fotoqraf haqqında hazırladığı təqdimatları da göstərir orada. Əsas amillərdən biri, dediyim kimi, nəzəriyyəni bilmək lazımdır. Həm də praktik cəhətdən çox üzərində işləmək lazımdır ki, həmin o öyrəndiyin bildiklərini öz işlərində göstərə biləsən. Eyni zamanda da yaxşı fotoqraf üçün dünya görüşü olmalıdır, yaxşı zövq olmalıdır. İnsan gərək birinci günəşlə işləsin, insan gərək kölgəni anlasın, insan gərək küləyin əsmə sürətini anlasın. Yəni, fotoqrafiya yüngülvari olaraq desək, fizikadır. Fizikanı bildikdən sonra bunlar qavrayacaqlar. Əsas budur ki, fotoqrafiya başlayanda biləsən ki, sən niyə başlayırsan. Hər bir fotoqrafın özünün, belə deyək də, səliqəsidir. O orada kölgəni necə tutur və yaxud necə görür. Onu yer ancaq əl işlərimizdə, foto işlərimizdə göstərə bilərik ki, mən bunu bu cür gördüm, bu cür tutdum, bu kölgəni və yaxud bu işığı. Orada əl işlərimizdə daha gözəl, o sözsüz kommentariya kimi özüm bir uza verə bilər. Məndə bir xüsusiyyət var ki, mən gördüyüm nə isə tez qavrayıram və onu belə yaxşı yerlənirəm ona. Və belə oldu ki, hansısa bir internet saytında gördüm və yaxud da başqa bir səhifələrdə hansısa gördüm və maraqlandım, öyrəndim, oxudum və belə deyək də, mənimsədim. Təhsil mütləqdir. Çünki ən azından nəzəriyyəni bilmək hamıya lazımdır. Amma imkan yoxdursa təhsil almağa, hər bir insan məli gəlir ki, özü öyrənə bilər bu sənəti. Çünki burada birinci növbədə əsasən insan özünün gözü olmalıdır. Yəni bu zahiri baxışla görünən göz və xarici baxışla olan göz başqa tamam ayrı-ayrı elə bil ki, mənsəbə qulluq edirlər. Yəni insan adi gözlə baxdığını içindəki gözlə görə bilmir. Gərək insanın içindəki göz ona öyrətsin ki, hansı və yaxud da nəyi görmək lazımdır. Hər bir sənət əsərini yaratmaq üçün müəyyən bir müddət, müəyyən bir təcrübə, müəyyən bir zaman, müəyyən bir vaxt lazımdır. Fotoqraflar Birliyinin tərkibindəki gənclərin fəallığı və həyatsevərliyi onların çəkdiyi fotolarda sanki iz salıb. Onlardan biri həkim, digəri hüquqçu, başqa biri elmi işçi ya da mühəndisdir. Yalnız fotoqrafiya sənətinə ölçüsüz sevgi gəncləri buraya cəm etmək gücünə sahibdir. Foto rəngdən rəngə, mövzudan mövzuya dəyişir. Dəyişən mövzular kimi ünvanlar da müxtəlifdir. Seçilən dəstixətlər isə bənzərsiz və təkrar olunmazdır. İlk dəfə foto marağım, özüm ki, xaricdə təhsil almışam, təxminən 2001-ci illərdə bu ərəfədə getdim. Sonra ki, mən çoxlu gəzirdim şəhərləri, hətta 5-6 dənə ölkədə ki, olduğum onları gəzirdim. Hər gecə fikirləşdim ki, bu gördüklərimi çəkə bilərdim. Çünki qəribə insanlar, qəribə adətlər, el adətləri, qəribə mənzərələr,
abidələr, qeyri-adi mədəniyyətlər ki gördüm, onları elə çəkmək istəyirdim. Ondan sonra elə bir gün təsadüfən bir tələbə dostlardan biri Zenit aparatı gətirmişdi, elə onu da aldım. Aldım, başladım çəkməyə. Demək olar ki, uşaqdan fotokamera əlimdə olub da. Yəni ən sevimli oyuncağım olub. İndi də ən sevimli hobbimdir. Sonra bu məndə həvəs oldu. Artıq sənətimdir. Sevirəm öz sənətimi. Çox həvəsim var. İlk dəfə maraq doğurdu məndə tarixi abidələr. Uşaqlıqdan bu sənət hardasa özünü göstərdi. Çünki bizim ailədə bəzi belə deyək də insanlar var idi ki, incə sənətlə bağlı işləri var idi. Uşaqlıqdan da mən biraz heykəltaraşlıqla məşğul idim. Yəni düzdür, ağlıma gəlmirdi ki, açansa fotoqraf kimi bir fəaliyyət göstərim eləyəm. Amma keçən ilin elə bu vaxtlarında, bu aylarında biz mənim bir fotoaparat əlimə düşmüşdü, çəkdim. İdman Akademiyasında oxuya-oxuya mən foto ilə məşğul olurdum və özümü daha çox fotoqrafiyada tapdım. Və belə qərara gəldim ki, mən ən yaxşısı peşə nəticə onu seçim. Və mən idmançı yox, sırf fotoqrafiyaya qədəm bastım. Fotoya başlayandan sonra bildim ki, mənim babamın qardaşı əvvəllər kənddə fotoqrafmış. Elmi işlərimiz olur müəyyən bir. Ondan artıq kitablarımız da çıxıb. Tarixi mövzular, irsi mövzular, psixoloji mövzular, Azərbaycan tarixinə aid olan mövzular, dini mövzular. Gələcək əsas işlərimdən biri bu elmi işlərimi biraz da artırmaq və elmi işlərimi artırmaqla bir yerdə foto işlərini də bədii fotoqrafiyanı da biraz da özümdə kamilləşdirmək, gözəlləşdirmək və onu genişləndirib yeni sərgilər etmək. Biz kamera arxasında qalanlardanıq. Aparat vəcim hər şey. Aparat mənim üçün əyləncə, aparat mənim üçün yorğunluq, aparat mənim üçün dincəlmək. Bununla demək olar ki, hər şeyimi bölüşürəm. Ümidimiz var ki, Azərbaycanda fotoqrafiya evi yaratmaq. Və bu fotoqrafiya evinin özünün missiyası var. Və bu missiyanı bizim çalışdığımızdır ki, geniş insanlara çatıraq və Azərbaycanda fotoqrafiyanın, yəni ki, hər bir fotoqrafın şəxsi arxivləri var və o arxivlərdən müəyyən